Sinqapur Nanyang Texnoloji Universitetinin tədqiqatçılarının fikrincə, ağıllı ev ideyasının uğurlu davamı intellektual divar kağızları olacaq. Yeni növ çap elektronikası, divar kağızlarını səs dinamikləri, mikrofonları, düymələri və sensorları olan rəqəmsal cihazlara çevirəcək. Universitetin professoru bildirib ki, elektron sxemlərdə kağız, alüminium və ya plastik lövhədən istifadə oluna bilər. Ağıllı elektronikanı hətta divar kağızlarına da çap etmək mümkündür. Sinqapurda keçirilən Milli Ağıllı İnnovasiyalar Konfransında alimlər bildiriblər ki, divarlar səs gücləndiricilərinin köməyi ilə cavab verəcək. Həmçinin mobil telefonu istifadə etmədən divar vasitəsilə zəngləri qəbul etmək mümkün olacaq. Sümbül Zalova, Elim TV. Amerikanın startap şirkəti Nexsynco tərəfindən hazırlanan yeni miniatür kompüter, adi kompüterin malik olduğu bir çox funksiyaları yerinə yetirə bilir. İlkin qiyməti $9 olan mikrokompüter Raspberry Pi ilə müqayisədə daha ucuz, kiçik və güclüdür. İstifadəçilər çipi klaviatura, mouse və monitorla əlaqələndirəcək, eləcə də simsiz internetə qoşula biləcəklər. Çip 512 MB operativ yaddaşa 4 GB daxili yaddaşa malikdir. Web brauzerlər və oyunlar da daxil olmaqla bir çox əlavələr əvvəlcədən çipə yüklənir. Qurğunun hazırlanmasında əsas məqsəd kompüterdən istifadəni daha asan və əlçatan etməkdir. Çipin 2015-ci ilin dekabrında satışa çıxarılması nəzərdə tutulur. Məhsulun təkmilləşdirilmiş versiyasının isə 2016-cı ilin mayında hazır olacağı gözlənilir. Sümbül Zalova, Elim TV. Hindistanda günəş enerjisi ilə işləyən qatar istehsal edilib. Belə ki, hər vaqonda qurulan günəş panelləri kimi təbii resurslardan istifadə olunması Hind nəqliyyat sisteminin inkişafına imkan yaradacaq. Bir neçə ilə Hindistanın dəmir yolunda günəş enerjisi ilə işləyən qatarların olacağı gözlənilir. Birinci mərhələdə günəş panelləri qatarın 15%-ni elektrik enerjisi ilə təmin edə biləcək. Layihələrə əsasən 2016-cı ildə dünyada ən böyük günəş elektrik stansiyası Madhya Pradesh ştatında işə salınmalıdır. Hindistanlı alimlərin hədəfi günəş enerjisi kas sahəsində elm araşdırmaları aparmaq və texnoloji nailiyyətlər qazanmaqdır. Hindistanda orta hesabla ildə təxminən 300 günəşli gün olur, bu da alimlərə layihələrini həyata keçirməyə şərait yaradır. Sümbül Zalova, Elm TV.